Herkesi salamlayıram. Yenə inşallah səfərimiz Allahın köməkliyi ilə İspaniyadır. İspaniyadan da Honduras'a uçacağım Allahın izni ilə. İnşallah. Honduras'da gəmiyə qatılacağım. Bildiyiniz kimi mən gəmidə işləyirəm, aşpazam və Allahın izni ilə inşallah gəmidə bütün hazırladığım yeməklər, iş prosesi əgər icazə verilsə mütləq sizinlə çəkib paylaşacağım. İndi hal-hazırda səfərimiz İspaniyadır. İspaniyadan da Honduras'a uçacağım. Mən sizə də məsləhət görürəm ki, daima kitab oxuyasınız. Kitab oxumaq həqiqətən də insanın beynini inkişaf etdirir və insanı daima pozitiv səviyyədə saxlayır. İnsan pozitiv səviyyədə, enerjili olanda hər işin öhdəsindən gələ bilir. Əziz izləyicilərim, gedirik, yola çıxdıq inşallah Allahın izni ilə. Allah özü salamatlıq etsin. Yaxşı yol versin hər kəsə, kim ki yol üstündədir. İzləmədə qalın. Daima sizə çəkib göstərəcəm inşallah. Taksiyə minirəm. Abi çox sağ ol. Allah razı olsun. Dəmli abi dem mən də yardım edeyim lütfen. Allah razı olsun. Sağ ol abi. Teşekkür ederim. Taksiye minirəm inşallah. Ya Allah. Selamun aleyküm. Efendim. Nereye gideceksiniz? Havalimanı İstanbul. Arayabildin mi? Tamam. Mindim maşına. Mindim taksiye inşallah. Gedirəm. Havalimanı 1. İstanbul'a gedəcəm. Havalimanı İstanbul'dan. Abi şimdi İspanya, Madrid'e uçacağım. Madrid'den de havalimanından müşteri aldım. inşallah Honduras'a. Sırbistan'da bir sıkıntısı var. Orada hapis yattı. Oradaki cezasının şeyini düşürmemişler. Onu konuşacaktım ben ondan. Arasın önemli yani, tamam. Telefonlaşırız. Kusura bakma, görüşürüz. Müşteri bindi arabaya. Tamam dostum. Alo. Sen muhabir. Gəlib çatmışam. Aeroportdayam. İstanbul aeroportunda. Amma o deyim ki, taksi hədsiz dərəcədə məndən çox pul aldı. Azeri. Efendim? Azeri. Evet, Azeriyim. Vallahi konuşman ne güzel. Allah razı olsun. Nasılsın abi? Kolay gelsin. Sen de sağ ol. Ayrıca aeroporta indi daxil olacağım inşallah. Allah'ın köməkliyi ilə. Turumuz devam edir. İzləmədə qalın, əsas odur. Bəyənin, paylaşın, hər kəs görsün, bilsin. Taksi ilə özüm gəldim. Nəyə görə? Deyirdilər ki, belə şirkət pulum verəcək, ona görə taksi ilə gəldim. Yəni mən verməyəcəm. Hansı ki şirkətə gedirəm, gəmiyə gedirəm, o şirkət taksinin pulunu verəcək. Gəlmişəm aeroportdayam. Maşallah. Baxın, İstanbul aeroportu nə boydadır. Görmüsünüz, görməmişsiniz, bilmirəm. Baxın. Hal-hazırda aeroportun daxilindəyəm. İstanbul aeroportun. Gördüyünüz
Görün, maşallah. İstanbul aeroportu ne boydadır. Ne gözəlliğindədir. Reklamlar. İndi mənlə gedən həmkarım var. Ona zəng eləməliyəm ki, görüm hardadır bu. Taksi həddindən artıq çox pul aldı valla. 3000 TL aldı, təsəvvür edirsiniz taksi. 3000 TL aldı məndən taksi. Görüm hardadır qardaş. Mən məlumat almalıyam tapmaq üçün. Görüm interneti var bunun. İnterneti yoxdur deyəsən. İndi mən reysi tapmalıyam. Hansı İspanya uçacaq reis qapının nömrəsini tapmalıyam ki Madrid 15:45'də 15:45'dədir məndə uçuş. Madrid. Adolfo Suarez Barajas. Telefondan baxıram, elektron biletim şirkət göndərir mən üçün. Ona görə buradan baxıram. Burada İstanbul aeroportunda hansı millətdən istəyirsiniz var? Hansı millətdən istəyirsən, fərq eləmir. Aeroporta gələndə də biraz bu barədə bilginiz olsun deyənə, ilk öncədən hansı yerə uçacaqsınızsa tabloda baxmaq lazımdır. Elanlarda baxmaq lazımdır, dəqiqləşdirmək lazımdır ki, hansı qapıda, hansı qapıya yaxınlaşmalısınız. Hansı qapıya yaxınlaşmalısınız və bagaj hansı qapıdan veriləcək. Ona görə də o dəqiq bilmək yaxşı şeydir. Məsləhət görürəm ki, o barədə hər tərəfdə məlumatda olsunuz, daha yaxşı olar. Bizim qapı erdədir. Bagajları erdən verməliyik. Əvvəlcədən tapşırmışam şirkətə ki, demək, bagajı birbaşa transfer eləsinlər. Yəni, hər dəfə İspaniyada və yaxud da başqa bir aeroportlarda bagajı götürməyim. Sizə də məsləhət görürəm ki, uçuş zamanı bagajı birbaşa transfer etdirin. Sonuncu şəhər hansı olacaqsa, bagajı bir dəfəlik orada götürün. Hello, how are you? How are you? How are you? Where are you from? Why Azerbaijan? Morocco. I from Morocco? Oui. Oh, Morocco. Muslim. Akhi. Muslim. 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 Akhi. Elhamdülillah.
Bu bilirsiniz nədir? Tərəzidir. Yəni veşüzü çəkmək üçün sumka bu cür qoyursan və veşüzü çəkirsən ki, neçə kilodur. O burada da yazılıb. 26 kilo. Mən kimdə 46 kilodur. Hal-hazırda aeroportdayam. Görürsünüz, viza problemi var. Şirkət viza Honduras'a keçə bilmirik. Viza açmayıb. Ona görə də gözləyirəm ki, viza açılsın. Nə vaxt buraxacaqlar, buraxmayacaqlar. Amma üsbət eləyəcək samolyota yoxsa yox. Şükürlər olsun, pasport kontrolu da keçdik. İnşallah. İndi gedirik samolyota minməyə. Allah'ın izniyle inşallah. Ben burada parfüm dükkanım var axı. Dütü firi hə. Bu o vaxtı bura rəhmətli atam düzəltdirib qoyub bura parfüm dükkanı. Mən parfüm vuranam da, parfüm çox sevirəm. Burada yaxşı parfümlər var inşallah. Gedək biraz parfüm vuraq. Bizdən yaxşı iyi gəlsin. Peyğəmbər salavatullah da o vaxtı ən çox pulun parfümə xərcləyib, ətirə xərcləyib, gözəl ətirlərə. Yəni adam da var ki, elə gedir, zövqü yoxdur, elə bir parfüm alır ki, ətir alır ki, pul verir, dəyərli pul verir. Amma adam iyindən adam başı çatlayır. Vallahi, billah. Gərək parfüm, nəinki parfümə, gərək hər bir şeydə zövqün ola da, ən azından bir seçimin yaxşı ola da, qardaş. Düzdür, başa dönmüsən. Bəli. İndi bura bizim parfüm dükanımızdır. Qardaş gəlmişik bura, seçim eləyəcəyik. Ürəyin hansından istəyir vırğına, mən sizə dabro verirəm. Burada mən Dolce Gabbana'dan xoşum gəlir. Super iyi var ha. Əxi, bunun bir də iynə salva. Hə? Mən bundan vururam biraz. O vaxtımı bura rəhmətli atam saxlayıb ki, bu dükanı. Mən oğlum gələcək bura, burada duxu vursun hər dəfə gələndə. Allah atama rəhmət eləsin. Allah cəm ölənlər rəhmət eləsin. Bu Dolce Gabbana'dan ala bilərsiniz. Dolce Gabbana. Super. Bellissimo. Bellissimo. Merhaba. Sağ ol. Demək, samolyotda verilən yeməkdir. Qaymaqlı toyuqdur, düyünlə, salatdır, lobya salatıdır, şirniyyatdır. Bir də bu cür çörək verirlər, təsəvvür edirsiniz. Gəlib çıxmışıq Madrid aeroportundayam. Hal-hazırda. Hala Madrid. Madridlilərə buradan salam olsun. Burada İspaniyanın Madrid şəhərinin aeroportudur. Çox balaca aeroportları var, hədsiz. Çox balaca. Hədsiz dərəcədə çox balaca aeroportları var. Mən yəni İspaniyanın aeroportun bir necə deyim, böyük bir də gözəl bir aeroport təsəvvür edirdim, amma yox. Elə deyil, elə deyil.
Amma həqiqətən də burada daha rahatdır, bəli. Böyük olanda adam girinc olur. Balaca biraz yığcan balaca olanda daha rahat olur. Hər şey tapa bilirsən. Samolyota gecikmirsən, vaxtında gedirsən. İspanların yeməkləridir. Əsas da çox pastalardır. Görürsünüz, çoxsu pastalardır. Bu da lazanyadır. Lazanya, pizza, burgerlər, bu da sendviçlərdir. Güzel. Kurasan. Bak. Demək 16 euro. Bir de burger, bir de kartuşka firi, bir de kola. 16 euro. Necədir sənin üçün? 16 euro İspaniyada, Madriddə. Demək yeməyimiz gəlib, bir də bu boyda 1 litr 0.75'dir ya bu açı. 1 litre biraz qalıb da, bu boyda bir də kola veriblər, bir də burgerdir, kartuşka firidir. 16 euro. Necədir sənin üçün? Ciao. Samolyotdan düşdük. Hal-hazırda Honduras aeroportundayıq. Evet. Samolyotdan düşdük hal-hazırda Honduras aeroportundayıq. Çatmışıq 11 saat uçuşdan sonra gəlib çıxmışıq. Allaha həmd olsun. Bura aeroportunda sizə göstərəcəm, izləmədə qalın. Əziz dostlar, hal-hazırda gəlib çıxmışıq Hondurasda. Demək, bura şəxsi bir, belə deyim də, istirahət villası kimi gedir bunların yerləri. Burada gəlirlər bütün əsas kapitanlar, sonra starpomlar və yaxud da başqa bir dövlətdən nümayəndələr gələndə, şirkət nümayəndələri bu restorana, bu yerlərə gəlirlər istirahət etmək üçün. Bizi də gətiriblər bura, şirkətin agenti. Biz hələ ki burada gözləyirik, buradan gəmiyə qatılacaq. Mən göstərmək istədiyim odur ki, görün həqiqətən də necə gözəl, səliqəli tikilib və ucuz başa gələn bir şeydir. Yəni bahalı bura milyonlar tökülməyib, yəni bu ərsəyə gətirməyi üçün. Sadəcə olaraq biraz pul xərcləyib və yeni stildə, belə deyək də, özü köynə də olsa, amma yeni stildə düzəldib ərsəyə gətiriblər. Baxa bilərsiniz, görün nə gözəldir. Həqiqətən də super, çox superdir, mən bəyəndim, möhtəşəmdir. Siz də düşünürəm ki, bəyənərsiniz. Görün, balaca kiçik şeylər tikilib razmerdə, qapılar da hamısı sürmənəndir, yəni ki, açıb bağlanmaq üçün. Amma görürsünüz, burada hamısı qapılar var, bu cürdür. Burada bizdə kimi o yekə qapılar, hamısı bu cür açılıb bağlanan qapılardır. Çox gözəldir, möhtəşəm tikilib həqiqətən də. Burada da ki, bildiyiniz kimi hər həyətdə, küçədə, bacada palma ağacları var. Burada bunların balaca kiçik, belə deyim də, saunalarda, baseynlarda var.
Görürsüz nə gözəldir. Həqiqətən də super. Bəyənilsin. Yəni mən soruşuram az qədər də indi ingilis dilində danışıram, yazıram belə başa sallam bitər ki, demək bunların pılı ilə bura bizim pılla deyim də belə deyim. Bizim pulla bura hardasa 120-130 min pul xərcləyiblər. Bura tikilməyə, bura ərsəyə gəlmək üçün. Amma çox möhtəşəmdir, həqiqətən də superdir. Baxın, əsası bu palma ağacların yeri var, superdir. İndi sizə o restoran, bura restoran kimi gedir, amma bunlar əsas məsəl üçün burada burada içərisidir. Əxi qardaşım da oturub burada. Yorulmayasan qardaş. Burada bunlar daxilidir. Amma ki, məsəl üçün gələndə qonaqlar gələndə gətirirlər bura istirahət etmək üçün. Bura çox sərindir. Super. Bunlardakı bir də diqqətinizi ona çatdırmaq istəyirəm ki, inandırım ki, sizə bugün səhərdən biz buradayıq da, indi bir dəqiqə hal-hazırda Azərbaycanda gecə saat 12-dir. Burada görürsünüz ki, hava gündüzdür. Burada isə saat 2-dir. Burada mən yeganə gördüyüm dövlətdir ki, yeganə gördüyüm yer ölkədir ki, siqaret çəkən insan görə bilmirəm. Hələ ki, birinə rast gəlməmişəm. Təsəvvür edirsiniz, hələ bir insana rast gəlməmişəm ki, siqaret çəkir. Mən özüm də təəccüblənirəm, vallahi, billahi.